Vaxtınız xeyir olsun, dəyərlilər izləyicilərimiz. Bugünkü mövzumuz 9-cu sinif coğrafiya dərsliyindən olan 6-cı mövzu Cənubi Amerikanın əleyəfi mövzusu olacaqdır. Keçək mövzumuza. Deməli Cənubi Amerikanın fiziki xəritəsi və Cənubi Amerikanın tektonik xəritə sxemi. Baxırıq. Əvvəlcə tektonik xəritə sxeminə baxaq. Görək qədimlər haradır? Rənglərinə diqqət yetiririk və ən qədim qırışıq zona şərq hissəsidir, qərb hissəsi isə cavandır. Nisbətən yeni qırışıq zonadır. Məə baxırıq fiziki xəritəyə. Fiziki xəritədə nələri görürük? Təkrər eləmirəm, şəkil kitabdakı şəkillər bulanıxdır. Ona görə də məsləhət görərdim ki, əgər xəritələriniz varsa onlardan istifadə edin və yaxud da atlaslarınızdan istifadə edə bilərsiniz. Gəlin baxaq. Deməli, Cənubi Amerikanın şimalında oynaq ovalığı var. Daha sonra gəlir Qivyana yaylası. Sonra gəlir Amazon ovalığı. Daha sonra Braziliya yaylası, La Plata ovalığı, aşağıda Patqoqoniya var. Qərb hissəsi Ant Dağlarıdır. Və burada altiplano var. Onu da indi bir azdan öyrənəcəyik. Yəni burada bir-birini ovalıqla, yayla bir-birini getdikcə əvəz eləyir. Yəni bunu da müşahidə etmiş oluruq. Gəlin suallara keçək və daha da, sonra mövzumuzu daha dərindən öyrənək. Müzakirə edin. 1. Materikin qərb və şərq hissələri üçün hansı rəy formulları səciyəvidir? Qərbi üçün dağlıq dairə, şərqi üçün də düzənlik dairə. 2. Cənubi Amerika'nın hazırkı səsi iltasvet havalarının sərhədinə yerləşir. Əlbəttə ki, qərb hissəsi İlkasvet havalarının sərhədinə yerləşir, toquşma zonasındadır və Cavan ant dağları mövcuddur. 3-cüyə baxırıq. Cənubi Amerika platformasına hansı düzənliklər uyğun gəlir? Düzənlik deyəndə daha çox ovalıqları nəzərə tutmalıyıq. Hansı ki, burada Orinoko ovalığı var, dedik Laplata ovalığı var, Amazon ovalığı. Bunların misal çəkmək olar. Davam Amerik mövzumuzda. Cənub Amerikanın gəlbində sakit okean sahil boyunca dünyanın ən uzun dağ sistemi olan təqribən 9000 km. Biz Kordiləri 7000 km demişdik və Ant Dağları da 9000 km uzanır. Ant Dağları uzanır. Bu dağlar Karib dənizi sahillərindən, baxırı Karib dənizi burdadır. Karib dənizinin sahillərindən Cənub Amerikanın canıb qurtaracağına qədər davam eləyir. Baxın bura kimi davam eləyir. Odlu torpaq, baxın Cənub Amerikanın aşağısında odlu torpaq adası yerləşir. Odlu torpaq adaları da Ant Dağlarının davamıdır. Sıra dağlar arasında ensiz dağarası çökməkliklər yerləşir. Yalnız 20 dərəcə cənub enliyi idarəsi boyunca sıra dağlar arasında məsafə artır, geniş platolar, yəni altiplano yaranır. Baxın, hardasə təxminən bu hissədə. Görə indi altiplano nədir? Altiplano da e, deməli Ant Dağlarında Boliviya və Çili sərhətində yerləşən yüksək yayladır. Burada iqlim quraqdır və ağaclar yoxdur. Altiplano quraqla davamlı bitkilərlə örtülmüşdür. Deməli, Altiplanonun xüsusiyyəti nə oldu? Quraq olması oldu və hansı ölkələrin sərhətinə yerləşir? Mütləq yaddımızda saxlayırıq. İmtahanlarda hətta mid imtahanlarında belə istifadə olunmuş sualdır. Boliviya və Çili sərhətində yerləşir. Baxırıq Altiplano və Aconcagua 6959 metrdir. Ant Dağlarının ən yüksək zirvəsidir. İndi müzakirə edənə baxaq. Altiplano yaylası təsərrüfatın hansı sahələrinin inkişaf etdirilməsi üçün yararlıdır? Ümumiyyətlə Altiplano yaylası haqqında danışarkən yararlı deyirik, e, yararsız deyirik. Nəyə görə? Çünki quraqdır. Yəni quraqdsa, əlbəttə ki, yararsız olmuş olur. Davam eləyək mövzumuza. And dağları, Nazka və Cənubi Amerika litosfer tavalarının sərhəddinə gələk. Cənubi Amerikanın qərb hissəsində baxırıq Nazka tavası var. Bu dağlar yüksək seismikliyi, zəlzələlərin tez-tez baş verməsi və vulkanların fəallığı ilə fərqlənir. Ant sakit okean odlu halqasının bir hissəsi olub subduksiya zonasında yerləşir. Subduksiya. Örnek görə subduksiya nə deməkdir? Subduksiya okean litosfer tavasının materik litosfer tavasının altına batması prosesidir. Deməli baxırıq, okean litosfer tavasıdır, burada materik litosfer tavasıdır. Materik yuxarı qalxır, okean da aşağı enir. Buna da deyilir subduksiya. Belə batma nəticəsində okean tavası tərəfində dərinsu çökəkliklər, yəni novlar əmələ gəlir. Materik tavası tərəfdə isə gövsivari adalar və ya cavan dağlar yaranır. Subduksiya zonasının sxemini dəftərinizə çəkin. Alt dağların iltəsfer tavalarını və novu göstərin. Yəni alt dağları biz onsuz da biliriks, subduksiya zonasının nə deməyi olduğunu da bildik. Burada da göstəriləndir. Davam edirik. Antallanın ən yüksək zirvəsi Akanka guadır. Mütləq öyrəniləcəyimiz bir məlumatdır. Aconcagua və hündürlüyünü də bir az e, bayaq biz qeyd elədik. Baxırıq, Aconcagua 6959 metr olmuş oldu. Digər zirvələr var. Hansı ki, Chimborazo və Cotopaxi-nin də hündürlüyü 6000 metrdən yüksəkdir. Bu zirvələr dağ buzdaqları ilə örtülmüşdür. Ant dağlarında nähəng mis quşağı yerləşir. Zəngin mis ehtiyatları buna, e, burada yerləşən ölkələrin əsasında Çili və Peru iqtisadiyatına xüsusi rol oynamaq malikdir. Deməli, Dünyada 2 dənə mis qurşağı var. Biri Cənubi Amerikanın qərb sahilləri, digəri də deməli Afrikanın mərkəzi hissəsidir. Biz bu gün öyrənirik Cənubi Amerikanın qərbini, Çili-Perunun iqtisadiyatında dedik ki, mis olması böyük rol oynayır. Cənubi Amerika kontinentinin şərq hissəsi platformadır və onun üzərində düzənliklər yerləşir. Buranın reliefi ovalıqdır, yastı yayla, plato və yüksəkliklərdən ibarətdir. Amazon, Lapata, Oynoqo kimi həq ovalıqların yaranmasında hansı kimi ovalıqlar biz bəyəq göstərdik, Cənubi Amerikanın Amazon, Parana və Oynoqo çayları böyük rol oynamışdır. Çaylar mövzusunda da biz Ayrıca toxunacağıq. Bu alçaq alivyal düzənliklər hamar elyefa mailik olub Atlantik okeanına tərəf meyllidirlər. Orinoqo ovalığı dünyanın zəngin neft, təbii qaz ehtiyatlarının mövcud olduğu ərazilərdən biridir. Bunu da mütləq yaddımıza saxlayırıq, çünki vacib məlumatdır. Orinoqo ovalığı deməli nə var? Neft və təbii qaz yataqlarına zəngindir. Və hansı ölkənin ərazisinə düşür desək, Venesuelanın ərazisinə düşür deyirik. Braziliya və Qviyana yaylaları Qadın dağ sistemlərinin qalqıları olub, denudasiyaya məruz qalmışdır. Braziliya yaylası filiz faydalı qazıntıların zənginidir. Ümumiyyətlə biz nə bilirik? Bilirik ki, yaylada filiz var, ovalıqda da çökmə mənşəli səxurlar var. Braziliya dövlətinin dəmir fiziki ixracatçısı kimi dünyanın ilk 10-luğuna daxil olması da bununla əlaqəlidir. Sonra gəldik. Braziliya və Güeyana düzərlikləri uyğun olaraq, deməli Braziliya da kələgənt var, Güeyanada da tepuilər var. Tepuil də masavari dağlardır. Həmen bu relief formaları səciyəvidir. Bu relief formaları turistlərin diqqətini cəlb edir. Lapalata ovalığından cənuba doğru yerləşən ərazidə Patagonia adlanır. Bunu da bu gün öyrənmiş oluruq, Patagonia. Deməli, Patagonia adlanır. Patagonia yüksəklik və platoların üstlüyü təşkil etdiyi bir regiondur. Gəlin öyrənək ki, həmen bu tepuilər nədir? Kallegantları. Tepuylər dedik hardadır? Givyana yaylasındadır. Givyana da tepuylər. 800-1800 metr yüksəkliyə malik olan masaya bənzər dağlardır. Deməli bunun metrini də öyrənərik çünki Kallegantda da digər e, bir kəmiyyət var. Deməli e, masaya bənzər dağ oldu, tepu ilə kimyəvi və fiziki aşınma, axar suyun fəaliyyəti ilə yaranmışdır. Əsasən də Venesuela ərazisində Givyana yaylasında yerləşir. Bu belə tepuylər baxırıq Venesuela. Davam eləyirik Kallegantnə. Källägä Braziliyada aşama nəticəsində yaranan relyef formalarıdır. Rio de Janeiroda turistlərin ən çox baş çəkdikli görməli yerlərdən biridir. Hündürlüyü 300 metr olan bu Källägän zirvəsinə kanat yolu çəkilib. Källägä Braziliyaya baxdıq. Bu da belə. Biz bu gün nə öyrəndik? Deməli, öyrəndik Cənubi Amerikanın relyef haqqında nələr öyrəndik? Yeni məlumat kimi altiplano, daha sonra subduksiya sözünün mənasını öyrəndik və Tepo illər və Kəlləgəndi öyrənmiş olduq. Gəlin suallara keçək. 1. Mətnindən istifadə edərək Cənubi Amerikanın dağlıq qərb və düzənli şərq hissələrindəki coğrafi öbektlərin siyasətini müəyyənləşdirəy kontur xəttində qeyd edin. Biz bunun adını dərindən çəkdik və kontur xəttində qeyd edin dediyinə görə bu sualla ehtiyac yoxdur. İkinciyə baxırıq. Şimali və Cənubi Amerikanı ilə elekni müqayisə edin. 4 oxşar və 4 fərqli cəhəti yazın. Ümmi şəkildə nə deyə bilərik? Məsələn, oxşar cəhət kimi. Biz ki, Amerikadan da danışarkən, Cənubi Amerikadan da danışarkən deyirik ki, hər ikisinin qərb sahilləri cavan dağlıq sonalardır, şərq sahilləri isə düzənlikdir. Bundan əlavə və deyirik ki, hər ikisində cavan dağlar mövcuddur. Hər ikisi toquşma zonasına uyğun yerləri var bu belə fərqli cəhətlər deyəkən nə deyirik? Deyirik ki, Şimali Amerika məsələn, şimalı buzlaq relyef formaları var. Cənubi Amerika isə biraz ona nisbətən isti yerdir və daha cənubda yerləşir və sair. Bu formada bu suala cavab verə bilərik. Baxırıq bu Namaterkin konturunu dəftərinizə çəkin. Xəritə sxemindəki rəqəmlərin hansı relyef formalarını əks etdirdiyini tapın və dəftərinizə qeyd edin. Gəlin bir daha baxaq. 1-ci. Oyuna kovallığı dedik. 2-ci gibuyana yaylası. 3-cü gəlir. Amazona vadığı. 4-cü gəlir. Braziliya yaylası. Burada var 5. Laplatovalığı var. Sonra gəlir 6. Patagonia dedik. Ondan sonra var burada 7. 7 Antalaniya ümmi şəkildə göstərir və 8 nə oldu? Altiplana olmuş oldu. Bu da belə. Keçdik 4-cüyə. Aşağıdakı göstərilənlərdən hansılar uyğun regionlar ilə iqtisadi və iqtisadiyyat arasında əlaqəni göstərir? Əslində burada 5 dənə Cümlələrdə bu beş cümlənin hamısı da doğrudur. Sadəcə olaraq bu bizdə iqtisadiyyat reliyevlə iqtisadiyyat arasında əlaqə soruşduna görə biz sırf iqtisadiyyat nəzəri alaraq suallara cavab verməliyik. Yəni doğruları götürməliyik. Hansıdır? Neft oyanı kovalığında çıxarır. Neftin çıxarılmasının bir ölkənin iqtisadiyyatı üçün əhəmiyyəti varmı? Bəli var. Bir düzdür. İkinciyə baxırıq. Amazon ovalığı aluvial mənbəli çökmə sıxurlarla örtülüdür. Bəli örtülüdür, amma bunun iqtisadaya heç bir ə, təsiri yoxdur. 3. Braziliya ailəsi filis faydalı qazıntılarla yerləşən ərazidir. Bəli, filis faydalı qazıntılar çıxarılarsa birbaşa iqtisadiyyata müsbət təsir göstərir. Acanqalla Jamaika qonaq Amerika növbə zirvəsidir. Bəli, zirvəsidir, amma onun iqtisadiyyata heç bir daxili yoxdur. Dünyanın ən böyük istehsalat yerlərindən biri olan mis quşa adlanan ərazidir. Bəli, mis quşağın çıxarılıb satılması birbaşa iqtisadiyyatla əlaqəli idi. Cavab nə oldu? 1 3 və 5 Bu da oldu bugünkü dərsimiz. Cənub-Amerikanın reliefi. Dərsimiz bu qədər. Məncə çox da asan anlaşılan bir dərstir. Odur ki, növbəti dərslərdə görüşərik. Sağ olun, özünüzə yaxşı baxın.